Naxçıvan şəhərində Qərbi Azərbaycana Qayıdış adlı festival və Qərbi Azərbaycana Qayıdışa Gedən Yol adlı kongres baş tutub. Naxçıvan Muxtar Respublikasında Azərbaycan Respublikası Prezidentinin səlahiyyətli nümayəndəsi Fuad Nəcəfli bildirib ki, tarixin ən güclü dövrünü yaşayan Azərbaycanın bugünkü reallıqları Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonlarının dirçəldilməsi və inkişafı ilə yanaşı həm də Qərbi Azərbaycandan deportasiya olunmuş soydaşlarımızın hüquqlarının bərpası Qərbi Azərbaycana qayıdışdır. Qeyd olunub ki, ölkə başçısının müəyyənləşdirdiyi tapşırıqlara uyğun olaraq ölkəmizdə Qərbi Azərbaycana qayıdışla bağlı görülən sistemli tədbirlərin davamı kimi bugün Naxçıvanda keçirilən festival kongres də ciddi mövzulara fokuslanıb. Məqsəd deportasiyaya məruz qalmış soydaşlarımızın hüquqlarının bərpası, Qərbi Azərbaycanda etnomədəni terrora məruz qalmış tarixi mədəni irsimizlə bağlı faktların ortaya qoyulması və dünya elmi ictimaiyyətinə çatdırılmasından ibarətdir. Biz nəzərdə tutmuşuq ki, bu festival Naxçıvan ərazisində hər il keçirilsin. Eyni zamanda belə konferanslar, belə festivallar Azərbaycan Respublikasının müxtəlif rayonlarında da keçirilməsi nəzərdə tutulubdur. Elə hesab edirik ki, həm bu konferans, həm də gələcək konferanslar Qərbi Azərbaycana qayıdış konsepsiyasının həyata keçirilməsi yolunda çox mühüm bir addımdır və bu Qərbi Azərbaycan həqiqətlərinin dünya ictimaiyyətini çatdırılması istiqamətində irəliyə atılmış növbəti addımlardan biridir. Qərbi Azərbaycana savaş yoluna qayıtmaq istəmirik. Biz öz ata-baba torpaqlarımıza sülh yolu ilə ancaq Ermənistan beynəlxalq qurumlarının qarşısında öhdəlik götürməlidir ki, bizim insanların ora qayıtmasına imkan yaradacaq, onlar üçün şərait yaradacaq, onlara dəymiş ziyanı ödəyəcək və biz orada yaşayırıq. Mən buna tam əminəm. Kongresdə 200-ə dək elmi çıxışlar olacaq və onlar toplanaraq nəşr olunacaq. Qərbi Azərbaycana qayıdış festival kongresi çərçivəsində Qərbi Azərbaycan kulinariyasının təqdimatı olub. Sərgidə İrəvan mətbəxinə aid 40 adda yemək, 50-yə yaxın şiriniyyat və mürəbbə, 30-a yaxın şərbət, doşab, xoşab, 100-ə yaxın meyvə, quru meyvə və tərəvəz, 50-dən çox müalicəvi bitki, 20 adda qış tədarükü qidası, 13 növdə müxtəlif çay nümunələri nümayiş etdirilib. Ceyhun Məmmədov, Əli Xudiyev, Orxan Aslan, APA TV.